dostlar, bu gün dadlı və çox ətirli heyvadan cem hazırlayırıq. Heyvanın cemi bağırsaqlara xeyirdir və arıqlamaq üçün çox gözəl nəticə əldə edə bilərsiniz. Arıqlamaq istəyən xanımlar, məsləhət görərdim ki, bundan istifadə etsinlər. Əminəm ki, çox gözəl nəticə əldə etmiş olarsınız. Cem hazırlamaq üçün əvvəlcə təmizləyirik meyvələri və bu xarab yerlərini çıxardıb ataraq xırda dilimlərə ayırırıq. Heyvaları bu şəkildə doğradıqdan sonra ət maşınından keçiririk. Heyvan doğrayarkən belə sağlam cəcəklərini saxladıq. Bu cəcəklərin məsələn öskürək kimi, sidik qovucu kimi təsiri var. Məsləhət görərdim ki, siz də atmayasınız, bunu qaynadıb içmək lazımdır. Demək, heyvanı ət maşından keçirdik. Quru və çox turş olduğuna görə bunun üzərinə mən alma da çəkirəm. Almanı 1 kg almanı soyduq və doğradıq. Bunu da ət çəkən maşından keçiririk. Üzərinə 1 kg şəkər və yarım stəkan qədər su əlavə edərək qoyuruq bişməyə. Cemimiz artıq qaynayır bu şəkildə. Bunu tez-tez qarışdırmaq lazımdır ki, dili tutmasın. Heyva quru olduğu üçün suyunu da az buraxıb, ona görə əlavə olaraq 1 stəkan su tökürəm. Bu cür qəşəng, xoşməzə heyvə cemi alındı. Əgər bəyəndinizsə, siz də bişirə bilərsiniz. Abunə olmağı unutmayın dostlar. Hələlik!